Belə bir fikir var. Mən sosial şəbəkələrdə oxuyuram, bəzən bəziləri hesab edir ki, belə bir fikir irəli sürür ki, nə olsun, paralimpiyatda, bu ki, olimpiya deyil. Yəni, bu cür düşünən adamlara nə demək istəyərdin? Yəni, onlara bəlkə bəzilərinə elə gəlir ki, paralimpiyada medal qazanmaq daha asandır və yaxud da bu o qədər əhəmiyyətlidir. Sən nə düşünürsən bundan bağlı və ümumiyyətlə belə fikir səsləndirən insanlara nə demək istəyərdin? Evet, o deyene gülmeye tutur valla dediğim gibi. Yani gülünç bir sözdü yani. O sözün mənası yoxdur. Bu bir. İkincisi de ki, iddiasına mən qaldırdığımın iki qatını, öz qatlarının iki qatını qaldırsınlar. Mən onların karşısında baş əyərəm. Yani təmiz bədənə, ximiyasız falan öz gücünə. Yani qırağdan durup danışmaq asandır. Mən özümü üç qat artıq qaldırırım. O adam gəlsin özünü üç qat demirəm, iki qat artıq qaldırsın təmiz bədənə. Eləyə bilirsə halal. Mən onun qarşısında baş əyərəm. Ama yani bu çətin bir şeydir. Yani əziyyət nə oldu? Heç kim gəlib birdən-birə bu yerə çıxmayıb. Yani o da mənim kimi mən səviyyədə əziyyət çəksə, mən səviyyədə məşq eləsə, hə, o da onda danışa bilər ki, hə, yani onda o sözü hiç danışmayacaq əkisinə. Deyəcək, hə, çox əziyyətdir. Yani o qıraqdan baxıb danışanlar bəziləri ya başı çıxmır. Sən mən gəldim midyə qaldı yarısını indi hal-hazırda. Mən qaldırdığım yarısını qaldır, halaldır sən. Yani qaldırmayıb qıraqdan, ay bu nə var ki, bu paralimpiyadır. Yəni necədir? Yəni bunun fərqi yoxdur, boş söhbət. Yani bütün hallarda bu əzmkarlıq, vaxt, əmək tələb edirdi. Yani fərq eləmir olimpiyada yoxsa paralimpiyada. Fərq eləmir, xeyr. Eyni əziyyət çəkilir orada. Hər kəs öz Bəli, durumuna görə imansız, əziyyətini hər bir çəkir. imansız əziyyət çəkir. Yəni, hər bir şey əziyyətlidir. Heç kim gəlməsə əziyyətsiz nəsə gəlir sən qabaqlıq oyladı. Xeyr. Sən əziyyət çəkməsən, yəni bu hər adam gəlib olimpiyada iştirak eləmək nəsib olmur. Səkkiz, təsəvvür edin ki, dünya üzrə 8 idmançıdan, güclü idmançıdan birisisiniz. Yəni bu asan bir şey deyil. Qıraqdan asan görünə bilər. Burada mübarizə aparıb bu qədər yol gəlsən, lisensiya qazansan. Elə bilirlər ki, asan. Xeyr. Olimpiyadada ən çətini bu lisensiyanı gəlib almaqdır. Yəni mübarizə gedir. Qıraqdan baxıb deyirlər, hə, paralimpiyadın nədir? Fərq yoxdur. Olimpiyada, paralimpiyada. İkisi də eyni idman növüdür, ikisi də çətindir, çox qəlizdir. Yəni o qıraqdan durub danışmaq asan şey ola bilər. Amma onu yaşamaq çətindir. Her adama nasip olmuş.